Bu bunlar bunlardan artırmısan bəl, da. Bəli, bəli. Onların balaları. 3 fərə, 1 xoruzdur. 3 fərə, 1 xoruz. 1 xoruz. xoruz. Maşallah həzm. O günlər də belə Ələzadədə çox öyrəsən. Hə, hə, hə. Əloddurlar amma. Naqşları, hər bir forması yeriy yerindədir. Bunlar neçə illikdirl? Belə deyək. Ula 8 aylıqdır. 8 aylıqdır. 8 aylıqdır. də bunun vətəni. Əsas vətənləri. Vətəni Çindir. 1890-cı ildə gəlib Almaniyaya seleksiya olunub. Sonra da oradan da yayılıb. Avropa. Koshinlər bobtaildır. Bobtail, bobtail. Bob Azərbaycan da yeni yoxdur. Bunlardan yoxdur. Yoxdur, yoxdur, yoxdur Azərbaycan. Yoxdur. Türkiyədə 1-2 adam da var. Toyuqları kürdə oturub ha? Ha, red koshin gedir bunlar. Rəngini də yəni özünüz yəqin ki, videoda tam görəcəksiniz. Azərbaycanda bundan da yoxdur? Yoxdur. Yoxdur heç yerdə. Gözəl. Bunlardan necə çox adam da var. Yoxdur, heç kəs də yoxdur bunlardan. 2-3 nəfərlə vermişəm. Yenə də sifarişlə, düzə sifarişlə vermişik amma. Çempion Çem, oldular Türkiyədə. Ha bunlar hə çempionluq çempion oldular bəli <laughs> Türkiyədə. Bunlar ya bunların əslinə olanlar. Nəslindən olanlar. Nəslinlə yəni deyək ki qardaşlar. Və hətta bunları apilkada yox çəltikdə böyüdürük. Rusan Əsəyev qardaşdadır. Etikdirmələrimiz də var. Bu işdə bu hobbidə öyrətdiyimiz qardaşlar. Təxminən bunlar yumurta verimi əladır, yumurta verir, yaxşı. Ə, i̇mmuniteti də güclüdür. Bizim o, bizim havaya mı deyim, bizim şəraitə dözümlü heyvanlardır. Burada portağal fizan var. Sonra bufmotlet var, qoşinlər var. Arpington var. Salam hörmətli izləyicilər, kanalımızın abunəçiləri. Bu gün Maştağa da Maliş Sadiqovun qonağı olmuşuq. İnşallah bu, belə deyim, balaca yerdə ətraflı göstərəcəyi videonu sona qədər izləyin. Bu balaca yerdə bu qədər heyvanı saxlamaq hər adamda yəni o saxlaya bilməz, açıqdır ki, həvəs olmasa bu qədər heyvanı heç yəcəs burada saxlaya bilməz. Mən gördüm, Maliş qardaşımı 2-3 il bundan qabaq gəlmişdim. Bramallar var idi, ə. görmüşdüm. Videonu sona qədər izləyin. Yəni burada çox maraqlı heyvanlar var. Azərbaycan da demək olar ki, elə Malik qardaşda vardı. Başqa kimdəsə desən yoxdur. İndi inşallah sona qədər izləyin. Hamısının necə saxlayır, hansı yemləri verir, ətraflı öyrənəcəyik. İndi Malik qardaşı tanıyaq. Malik qardaş özü bizim izləyicilərimizə tanıtmaq səbəbi yaxından tanısınlar. Malik Sadıxov Maştağada yaşayır. Dekorativ Evvəllər quşlara saxlamaqla məşğulam hobbi olaraq. Orijinal heyvanlara çalışmışıq Azərbaycanda yayaq və bir-bir onları təqdim edəcəyik sizə inşallah. Ətraflı göstərəcəyik. Ətraflı. Hər kəs öz fikrini də yazsın heyvanlar barəsində. Yəni çox maraqlı heyvanlar var. Videonu sona qədər izləyin. 12-13 cür heyvan göstərəcəyik burda sizlərə. Videonu sona qədər izləyin. Buradan bu şeye də vurğulayım. Çox adam heyvan saxlaya bilər, amma mərhəmmət hər insanda da olmur, belə deyim də. Hər insanda da ə, yetərincə qədər olmur mərhəmmət. Maliş qardaşımız ildə bir dəfə şəhid ailələrinə, qəzilərə bu saxladığın heyvanların evet. balalarından və yaxud özün bunu səsləndirə qoyulur. İldə bir dəfə, yəni ehsan olaraq təmənasız pay veririk. Azərbaycanda olan nə qədər tanıyan var gruplarda. Yəni biz ilə bir kampaniya keçirib hədiyyə olaraq veririk. 3-5 düzə hər bir adama veririk. 100 hə. mat, 150 mat civarında veririk. İldə bir dəfə 3000-lik, 5000-lik düzə ehsan edirik. Ehsan edirik. Evet. Hə. Bunu da burada elə dilə gətirdi ki, yəni özü də de dedi demə, amma burada səslandırmağımız gözəl çıxır ki, hər kəsi yaxşı tanıyır. Maşallah, keçək bu heyvanları yerlərində göstərək, sonra buraxaq bir bel. tam rahat görsünlər. Bəli. Bu mözüşkərə şimdi hansı cinsdən, bu hansı cinsdir bunu biz Bu Colombian koçin. Bu Colombian koçinlərdir bunlar. Colombian koçin. Bundan yana yerli Azərbaycanda, yəni, Azərbaycanda yoxdur bunlardan. Yəni hal-hazırda Azərbaycanda yoxdur bunlardan. Biz də çalışmış olmayan heyvanları gətirək, koçinləri gətirək, yayaq. Onların gözəllərini buraxaq bir, bir yerə, tam gözəl görsünlər izləyicilər. İnşallah bir-bir. Hə. Bunların bir adları, cinsləri, Bu Colombian koçinləri vətəni Çindir. 1890-cı illərdə gəlib Almaniyaya və Almaniyadan Avropadan yayılıb Türkiyəyə və başqa və başqa ölkələrə. O cümlədən Azərbaycanə bu 5 ay bundan qabaq gəlib. Azərbaycanda yoxdur bu fokal olmuyan. Gətirmişik. Hazırda yoxdur Azərbaycan. Gətirmişik təmiz heyvanlar olduğu yarışmaya qatılan heyvanlardır. Yarışmamız oldu 3 ay bundan qabaq ev heyvanı, dekorativ ev heyvanları tərgimiz oldu, yarışmamız oldu. Azərbaycanda ilk dəfədir oldu. Rəşad Muxtarovun başçılığı altında ə, qardaşların əziyyəti oldu. Sadəcə i̇lk dəfə bizim kanalda da paylaşdıq. Tamam. Kanalda, ə, kanalda sərc, da paylaşdıq. Yenə də may ayında hakimlər seminarısı olacaq. Peter qardaş gələcək Slovakiya-dan. Ə, və yenə də yarışmalarımız olacaq. Heyvanlara aid üzüklər olur üzüklərimiz var. Azərbaycan da ev quşları federasiyası yaradıldı və hər bir toyuqların, quşların öz üzükləri var. Onda göstərək elə bu üzüklərizə. Bu üzüklərdir. Hər bir heyvanın razməlində ayağına görə. Ki Azərbaycan ev dekorativ quşların federasiyasının üzükləridir. E, bu brama brama bramaya aidddir. Hamsına hər ölçü razı ölçü, ölçü fərqləri var. Ölçü fərqləri var. Yalnız bu quşun nerdən danışsa, bunları necə artırsan, anqibatora qoyaraq və Bə, bəli, anqibatora qoyaraq artırırıq. E, Yumurtasından evet, hal-hazırda cücələrdən onu... satırıq. Cücələri sifarişlə satırıq. Hal-hazırda sifarişlərimiz olduğundan görə yoxdur. Ya yani, Bunlar abi, da satılıb, gəlib aparacaklar. İnşallah göstereceğim onları da. Çok güzel hayvanlar. Ben özüm de koşun saxlamışam. Sadece bu ıı, motletlerden olurdu. Ha, motlet yaylı Azərbaycan çoktu. Ama evet. bu renklerden Azərbaycanda deme ki yoktu. Burada da o toyuq saxlayanlar var. Dekoratif saxlı çok da. Böyle sen indi ben burada ben bilirdim da böyle bir şey vardı. çoktu, bilmiyorsun burada böyle bir şey saxlayırsan. Onu belə sanc kimi saxlayanlar, gizli saxlayanlar çoxdur, belə deyək. Ayana ha, hər birinizə məsləhətimiz odur ki, ə, çağırsınlar, gələk çəkilsin. Çək Bizə sifarişləndi, sifariş olunur və düjəsindən sifarişçiyə veririk. Ə, sifarişlər qəbul olunduğunda elan veririk. Bunlar ildə nə qədər yumurta mörtdür təxminən? Ortaq. Təxminən bunlar yumurta verimi əladır, yumurta verir, yaxşı. Ə, İmmuniteti de güçlüdür. Bizim o, bizim havaya mı diyeyim, bizim şeraita dözümlü hayvanlardır. Yani tez uygunlaşır. Tez uygunlaşır, bəli, yani. bəli. Tez uygunlaşır. Artımlı hayvanlardır. Bütün toyuqların hamısına sen deyilsin, eyni yemi verirsen. O yemi ha. de sonda göstereyim. Sonda göstererim yemi. Göydən o... de, de çok yiyilir, göy de verilir. Göy artıza da. Her gün Her gün. Her gün, her gün, her gün, gün, gün. verilir. verilir. Balbu. Balaz adam əlində olan 2+1 vardı da, bunlardan. Bunlardan balaları da var artırmışam. Sadəcə başqa rəngləridi de göstərələm indi. Necə məsləhət bilirsiniz ki, necə saxlasınlar bu qoşun cinslərin, neçə 2+1 saxlasınlar. Yaxşısı odur ki, 3-4 toyuq, 2 xoruz olmağı daha da artırmaq istəyirsə. Hə bir yerdə olsun, bir yerdə, bir yerdə heç də ola, bir yerdə böyüsə heç də bir-birinə, yəni yolə gəzidlər. Onlar da cütləşmə vaxtızadı bu. Də cütləşbə, heç də olmur. Sadəcə 2 xoruz 4 toyuq olmağı yaxşıdır. Amma belə 3 fərə, 1 xoruz, yəni damazlığa yarayır. 3 fərə 1 xoruz. 1 3 fərə 1 xoruz daha yaxşıdır. Hə, yani yaxşısı. Başqa rəngləri də çıxardım. Rəng, maşallah, neçə cür heyvan var burada? 10 cür, 10 rəngdə qoşun var və başqa sortlar da var. Hamısı da qoşun və başqa cinsləri. Başqa cinslər var, yani. də var. Hə, yani, digər bunlara bir yaxından sizlərə göstərim, digər heyvanlara çətinlik deyil. Maşallah, çox gözəldir. Bunlar hansı cinslər gedirlər? Koxla koçinlərdir yenə də, buf modlet koçinlərdir. Yenə də həmən ki kimi Azərbaycanda az saydadır bu. Bu da hayvan. az saydadır. Hə, demək olar yox dərəcəsində. Kimləri ki vermişəm adamlarda var sifarişli. Bunları hardan gətirmisiniz bəs? Bunlar Avropadan gəlir. Türkiyə, Türkiyədən gəlir. Azərbaycana. Maşallah. Yani həvəsində olsan dünyanın harasında olur olsun yenə gətirəsən. Bəli, Əsas o da həvəs olsun. Amma Çindir bunun vətəni. Əsas vətənləri. Vətəni Çindir. 1890-cı ildə gəlib Almaniyaya seleksiya olunub. Sonra da oradan da yayılıb. Avropadan ya yayılıb bütün dünyaya. Azərbaycana da həmçinin bir ildir bunlar gəlib Azərbaycana. Bu, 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 Bunların naqışları qaydasında olmadı. Qanadlarında naqışlarının dəqiqliyi olması, pipinin baş qurum, gözləri dimdi, hamsı şərtdi. Şərtdi də hamsı. Ha, bəli, bəli, bəli. Bunların da balaları bunlardır. Ay məşallah. Bunun anaları da bunlar. Maşallah olsun. Bunlar da burda. Bunlar bunlardan artırmısan da. Bəli, bəli, onların balalarıdır. 3 fələ, 1 xoruz. 3 fələ, 1 xoruz. 1 xoruz. Maşallah həzm. Bu günlər də belə Ələzada çox öyrəşəndir. Hə, hə, hə. Bunlar da bəzövə. Çox də sağ ol. Allah razı olsun. Tam orijinaldılar da. Orijinal, bəli, bəli. Orijinallığına görə biz da ayaqlarını da göstərək. Bu inşallah. Ayaqlar babalacı olur, nələklə olur. Hı. Bunları başqadır isənd digər heyvanlara keçək. Maşallah heyvanlarımız e çoxdur. Bunlar yenə də koşinlər bobtaildır. Bobtail, Bob Bob <laughs> ha bobtail. Azərbaycan da yenə yoxdur. Bunlardan yoxdur. Yoxdur yani. Azərbaycan. Türkiyədə 1-2 adam da var. Həkimə də yumurtasın. Qızəsində yox, hələ verməmişəm bunları heç kəsə. İnşallah bundan sonra təzə gəlib bunlar qoruzları, başları ağtdır, quyruğunu. Bunlar komplekt belə olur. Qoruzların belə olur, boz olur. E, boyunları ağ, bədəni boz olur. Bunları da qataq yerlərinə, digərlərinə götürərək, o, uh -huh. qara qoşundur, buluq qoruzla. Bunu yetişdirməmizdir, artırılmış ösümüz. Macarıstan xəttidir. Macarıstan. Macarıstan xəttidir. Macaristan Macaristan xəttidir. Bu, bundan da yoxdur Azərbaycanla hər adam da yoxdur bunda. Bunun açıq rənglərindən bir az bu açıq boz da var, bulu rəngi. Onu da çıxaracam. Göstərək. Bunların indi açıq rəngi məndə dediklərim bu aşağıdakılardır, yerdə çıxırlar. Bu mavi yerə buraxmır, çı dalaşırlar desən də. Aha, hə. Bunlar da o mavi açıq rəngdir. Bulu koşinlərdir bunlar. Bulu, ko bulu koşinlər. Bulu koşinlərdir. sərgi heyvanlarıdır bunlardır. İnşallah bu üzümüzə gələn sərgidə, sərgidə inşallah xalət, bəli, bəli, hazırlıqlı görərik. Eyvallah, yetişdiririk. İnşallah sərgidə iştirak edəcəyik, Allah qoyarsa. İnşallah. i̇nşallah. Federasiya yaradılub Azərbaycan da. Bundan sonra hər il sərgilərimiz olacaq və dünyanın hər yerindən baxılacaq. Yəni üzv olmaq istəyənlər də mənimlə əlaqə saxlasınlar. Rəşad Muxtarovun nömrəsini verim. Üzükləri, biləzikləri götürsünlər. Dekorativ quşlar və ev heyvanlarının dairə federasiyası yaradılıb. Maşallah. Bunlar da yenə yumurta verməyi necə? Yenə edir? də yumurta verməyi normal, Yax, immunitet yaxşı. Yaxşı baxsan, stabil baxsan. Stabil, rahat. Gözəl. Bunlara hansı vitaminlərdən istifadə eləyirsən, belə sağlam qalmaqları üçün? Sağlam qalmaqları üçün əsasən göyərtisi vaxtında verilir. Ə, alma sirkesi əfsədə bir dəfə verilirəm o nam sözəsini. Toyuqlara əsas da verilməlidir ki, çünki a, bağırsaq sistemlərinin zadi təmizləməyində çox böyük rol oynayır. Nəsibə toyuqların bağırsaq sistemi əgər problem oldusa, xandıza toyuq özə surazı yığır. Hollandiyemindən də veririk böyüdənə qədər 4-5 ayınə qədər, 4-5 aydan sonra bu da qarğıdalı bəzi yemlər var da, yəni çox yüklənmir heyvan. Günlük yemlər veririk. Maşallah heyvan çoxdur. Çeşitli yer heyvanlara. Hı -hı. Maşallah olsun. Ağ koşunlar. Buna da ağ Hem Çin'i, vətəni Çin'di. Avropaya 1890-cı gelip gəlib. Sonra da Türkiye'ye yayılıb da dünyaya ve Azərbaycan'a gəlib çıxıb. 3-4 ay olarak Azərbaycan'da da. Çem çempion oldular Türkiye'de Bu bu illeri. Çempion oldular. Bəli, bə. bunlar ya bunların nesilinden olanlar? Nesilinden olanlar. Yani, deyelim kardeşler. Yani, belə də yani, bu İsənarın xətlididir Türkiyədə. İsənarın, İsənarın çempion oldu qoşinləri ilə Türkiyədə. İsənarına aid. Heyvanlarla gözəldir həqiqətən də. Bunların iynəcəd vurmağın necə eləyisiz? Vurursan iynə ilə. Vaxtı olsa olunur vaxtı vaxtı. Bəli, bəli, bəli. Və hətta bunları aprikada yox çəltikdə böyüdürük. İsənar Əsəyev qardaşdadır. Deyir toyuqların yerinə aprikadan başqa siz aprika sərmirsiniz də, düzdür? Çəltikdir, ləkərəndən gəlir. Ruslan Əsəyov qardaşın əli ilə Azərbaycanın bütün toyuq deçəti heyvanları. Bu nəyin qabığıdır? Düyücədir. Düyünün qabığıdır belə deyək. Oksigen burada təmiz qalır düyücələrin altında, nəmişlik yomur. Yəni çox şey faydalıdır. Əsas yani, odur toyuğun yerin belə ya, deyim, düyücələrin yeri, toyuqların hə, yeri cücə. gözəl görünə hə, biləsi. Quru olsun ki, yəni An xəstəlik sad yaranmasın onun bəl, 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 bəl. bəl. yerindən. Bəli. Aprikadan bu ki şey daha gözəldir. Yetiştirilmələrimiz də var. Bu işdə, işte, bu hobbidə öyrətdiyimiz qardaşlar və çəltikdə də böyüdürük. Federasiyanın iştiraki ilə federasiyada biz sərgilər hər il olacaq. Fərqiyə hazırlayırıq heyvanları. Maşallah gözəldir mə. Bunların cücəsindən və yaxud yumurtasından satışda, satışda sifarişlə yığırıq, veririk. Satışda. Cücəsi də olur, yumurtası da olur. Gücələri çəkəli birazdan saçılı balı. Elə so videonun sonunda gücələri göstər. Yəni gücələrin yeri də gözəldir. Hə, keçək digər heyvanlarımızı göstərək. Limon koçinlərdir. Bu da isə nar xəttlidir. Yenə Çindəndir. Əvvəlli Çindənd gəlib. Vətəni Çin. Vətəni Çin, Almaniyaya gəlib, Almaniyadan Avropaya yayılıb və Azərbaycana gəlib. Limon koçinlər. Limon koçan. Bunlardan necə çox adam da var. Yoxdur, heç kəsə yoxdur bu bunlardan. 2-3 nəfərə vermişəm. Yenidə sifarişdən büdcə sifarişlə vermişik amma artıracaqlar inşallah. Maşallah. Gözəldirlər. İmmuniteti də güclüdür. Ümumiyyətlə quşun da yaxşı. Bu ayaqsan dilə gətirdim. Bizim muhitə çox uyğunlaşır. Uyğunlaşır, poşinlər uyğunlaşır. Yayda da belə deyim, çox deyimsə xəstəliyi yəzada çox olur. Bir dənə də çiçəkdən qormalısan onları. Hə-hə. Uh -huh, Çiçək vaksinasiyadır. Səhv etməməlisən çiçəyi. İnşallah bu gün yayacağısın. Sam bunlar çiçek vaksin eliyəndə xəbər gəlir. İnşallah beləcə bu görsünlər. Qanaddan alınmır. Boyunlaraq olur, olur qanadlaraq olur. Limon rəngində, don limon qoşinlər gedir. Standartlara uyğundur. Baş quruluşu, rəngləri, hamısı naqışları yerində. Bunu da quş 3+1 saxlayır. Hə 3+1. Yumurtalarında mayalıqlar zadı necə olur? Mayalıqları normaldır. Yaxşıdır, bəli, bəli. 70% göstərir təxminən. 70% mayalıqları var. Bəli. Çünki çox tüklü heyvandır, hə. deyirəm. Ayaqları 80%dir. Kürtdən təzə aid olurlar, 2 dənəsidir. Çox gözəldilər. Qoruzlar da əladır. Başı ilə quyruğu dilləşirlər demə onunla. Güclü olanlar. artımlıdırlar. Artımlıdırlar da bunlar. Artımlı toyuqlar, bəli. Yolsan indi bunlara yaxşı baxsan deyə yumurtaları zadı stabil olar. Bunlar 3 dənəsi gündə neçə yumurta verir təxmini? Minimum 2 yumurta götürürlər. Minimum 3 yumurtadır. 2 yumurtada, hə. Yaxşıdır. Gündəki 3 dənədən 2 yumurta. Yumurtadan kəsilmə vaxtları, zadı necə? Olur, kürd oturan da, o biri təbiş otuqlar kimi, bəli, bəli. Bəl. Kürd otururlar, yumurtadan kəsilən vaxtları da olur. Maşallah. Maşallah yazarsınız şeyh bölmesine. Allah'a mı yetişmet edersin. Dekoratif çok böyle saklamak isteyenler vardı. Prostu bizde toyğun tam dermanları. Düzgün ünvanı, düzgün adamlar. Tam dermanların zaten düzgün edebilmirlər. Düzgün edebilmirlər Alır, mesela deyək ki, biri mesela, mesela için 50 manat. Alır, saklayabilir, itirir, ücret həvəsindən sıra azı düşürür. Çeçek diğer hayvanlarımızı göstereyim. Heyratın əslindəndir, buğday qoşalmadır. Azərbaycanda nadir tapılanlardandır. Buğdaya qoşalmadır. Buğdaya qoşalmadır. Orda yaponiyada bunun vətəni. 1900-cü ildə neçə aylıqdır bu? Bu 4 aylıqdır, 5 aylıqdır. aylıqdır. Yoxdur da demə olardı. Yox, buğdaya qoşalma yoxdur əsabəkəndə. Yaponiyadan gəlib 1990-cı illərdə. Hə, yere, bu buraxaq bir yerə boyu. Bu boyu balaca olur. Heyratın. Çox balazadır. Nə söyləcdim onu bir də. 4-5 aylıqdır. 4-5 aylıqdır. Sən qaldı. Qalacaqdır. Onlar artıq çox öyrəşməyib demə diyə. Maşallah. İndi bunu artırmaqda necə fikrim var bunu artırmağın. Fərəsi yoxdur axı. Hə? Xarab onun yoxdur. Varım da, fərədə varım da. Saxlama başqadır. Fərədə varım, 2 fərə varam. 2 dənənin də fərəsi vardı. Hə. Bunlar alınma cür bunların. Bunlar qara koçinlərdir, Macaristan xəttidir. Hə? Avropadan gəlib yenə. Başqa hə. da bunlar da çox sağlam heyvanlardır. Bunlar da üçdənə, üç, üç bir fərə bir toyuqdur. Yenidə immuniteti yüksəkdir, artımlıdır. Hə. Yəni bunlardan da Azərbaycan ev quşları federasiyasının fərqləri olanda ayırmışıq sərgiyə inşallah çıxardacağıq. İnşallah. İnanıram ki bu bu səfərçi sərgi bambaşqa bir şey olacaq. Bambaşqa idi. Bu birinci dəfə idi o sərg keçirilirdi. İnşallah bundan sonraki daha da möhtəşəm bir sərgi i̇nşallah olacaq. Sonra bu sərginin daha da belə deyim də daha da gözəlləşməsi üçün e, Muxtarov da dedi, inşallah burdan da elə deyək. E, Təbliğat biraz cücüllü olmalıdır. Öncedən belə deyim də çox ə xəbərdar olmalıdır. Gözəl Viz heyvanlar da olmalıdır. Üzün heyvanlarla. Yəni bu heyvanına həmin vaxtda hazırlaya bilərsən. Yoxsa kimsə bunun bir xoruz, bir fara balaxır, pastayan da yumurta almağa. O sərci vaxtı onu əlbəttə ayıracaq ki, Aha, bu gitməsini. Bə -bə -bə -bə. Bəslənir, baxır həqiqətən bir ay qabaq heyvanlara baxılır. Orijinal heyvanlar şərt olmalıdır, şərt. Dünya səviyyəli heyvanlar. Sərçində də gördük, hətta belə də pipiyində olan yarıya qədər çıxan kısır... yarasına qədər yəni hər bir kusuru ya yazılır da orada yəni mütləq olmamalı. Kusurlar hər bir. Kusursuz heyvan olmalıdır, belə deyək də. Maşallah, çox gözəldir. Bunlara da yenə yemə bir də göstərək. Yem bu da halısı da qarqadalı böyük heyvanlardır. Şüyüddür, hər gün veririk. Bu bölgəndə bunlara çox vitaminli yemlərlə yükləmək olmaz. Aha, niyə? Hə? Nəyə görə? Piylənməyə gedir. Yumurtdamır. Ha, yumurta. 6-7 ay keçdi. Buğda qarğıdalı. Yəni çox da yemləyib kökəltmə, yəni o qədər də olmaz. Passiv olur. Qocan heyvan. heyvanı saxlayanlardan belə demək, çox adamı tanımadı. Məhərrəm qardaşımız da var. Burda nə onda? Bəli, bəli, məhərrəm qardaşdır. Bu Yeminzadın bahalaşmağına görə Yemlər bahadır. Yemlər bahadır. Yemlər çox bahalaşıb. Ət də artıq. Yəni o qədər gözəl heyvanları var idi, özün də tanıyırsan. Azərbaycan da 2-3 nəfər A. var içində. Məhərrəm biri məhərrəm güclü heyvan saxlayır. Hər cinsdən var idi, dem oğullar, qramasından tut, fizanı olsun. Bəli, bəli, bəli. Çox gözəl heyvanlar. Kralı baları var idi, bəl, bəl, bəl. Bəl, bəl. sultanları var idi, gözəl sultanları var idi. Yəni e, çoxsun, ağ toyğa sultan dedirlər, məhərrəm də şeytan bibi, hər şey öz yerinə Türk kanallarına baxdıq. Həqiqətən onlarda da Azərbaycan da reklamı cürzəllikdə... olmayan insanlar ki, var gözəl heyvanlar, biri də məhərrəmdir. Çox ağrısı, elə. Bilmi, bilmi. Ə, amma gidirmə, yalançı heyvanlar satanlar da çoxdur Azərbaycan da. Yəni bu mən indi burdan da vurğuluram. Bəzi bir yaxşı insanlar var, tanıyıram da, həyatına da getmişəm. Heyvanlarını da görmüşəm. Bazarda məsəl üçün mən buna Brahma deyirəm də, diqqətçi məsalan. Atəbəsəm ona Bramo desəniz mən həyatdaçına nə deyim? Yəni <laughs> mən bazarda kimisəm malın yəni pisliyə bilmərəm. Bilmirəm, elə elə. Yəni onun da buradan bilir. Bilirəm bizə inanan insanlar həddindən artıq çoxdur. Biz əlimizdən gəldiyi qədər düzgün çəkiliş aparırıq ki, əgər qiyməti səftiyən oldu, onun ikinci səfər biz kəsmək bilirik. Belə bu da buradan vurğulu yox. Maşallah olsun. Hə, keçək digər cinslərimizi göstərək. Maşallah. Bu porğun sıx cinsi belə. Red Cochindir. Red Cochin. Amma yani adı baxın ondan deyir. Toyuqları kürdə oturub. A, red Cochin yedir bunlar. Rəngini də yəni özünüz yəqin ki, videoda tam görəsiniz. Azərbaycanda bundan da yoxdur? Yoxdur əskəsdə. Yox Gözəldir. Burdana gözəl toyuq saxlayanlara səslərini Yani burada hiçbir utanmalı, çekinmeli bir şey yoktu da yani bu sen güzel bir iş görürsen, saklıysan öz hevesi birinci e, necə deyirlər, hevesi çıxardırsan Ama bu bir hevesdir, heyvan saklamağın özü bir hevesdir Dəvət edin, gelip böyle çekilmişler edin Heyvanları da göstereyim Bizler de, bizler de görək həvəsə Maşallah, əladır Çeçek deyir heyvanlara rahibələr. Hə, Pado rahibələridir bunlar. Alman xəttidir, Almaniyadan. Başdağın ağlağı keç olduğuna görə həm, həm. Pado, pado, rahibə, pado rahibə, Pado rahibə Alman xətidir. Forcu <laughs> yenə. Tüy foxu bunları çox gözəldir, çox zəmanətli. Sirkənin zadı vaxtında verdigə almaz sirkəsi. Bu üzüm sirkesi də vermək olar, yox olmaz? Olar, amma alma sirkesi məsələn gördür. Alma sirkesi biraz kəscgindir. Ay, ona görə daha da tez effekt verir, yəni. Hətta bir də katazol. katazol. Cücə vaxtından katazol verilir. Katazol həftədə bir dəfə. Həftədə bir dəfə. Cücə vaxtından 3-4 ayətə. Tüklərin yaxşı inkişafına, heyvanın yaxşı böyüməyinə vitamindir katazol. Maşallah. <laughs> Mən də həvəsə getirdim bu qoşinlərə görə. Görək həyatda buluşdu. 4-5 tane yuva boştu. <laughs> İnşallah. Tamam araba bunlar. Bunların da yumurtalarından Tücesi olur. yumurtasından sipariş ne olur? Sipariş olur? Maşallah. Ha çe çeçe diye. Maşallah. Aha. Bunlar cins bak. Viandot splash gedir bunlar. <laughs> Naxışlarına göre, pipi quruluşuna göre, formasına göre Önde gedən bir Maşallah, çok güzel, çok güzel. Bundan ama vardı da Azerbaycan'da var var. Bu viandot splash var. Var Azerbaycan'da. Bunlar var. Bunun gümüşlü de gümüşlü var. Gümüş yok bende yoktu. Gümüşlü de güzel, olur. Be. Sonra GSG de olur viandot olur hamısı bende. Maşallah olsun. Çok güzel. Yumurta tüccar satış edirik. Ha bunların yumurta da cüceldir. Bəli, bəli. Ə, qardaşın nömrəsi, müəllis qardaşın nömrəsini sədaq oxumalıdır. Hə Sadiqov müəllis qardaşın nömrəsini videonun ad bölməsində olacaq. Bir mütləq istəyənlər əlaqə saxlayarlar. Yumurta, cücə baxımından öncədən danışarlar. <laughs> Əladır. Bundan mayalı yumurtaları necə? Yenə də mayalı 70%. Faiz, 70% zəmanət veririk mayalığına. Həç çox da olur. Ki xoruz 5 fərəddir. Bu 5 fərədlikdə hə. 5 fərəddir. Maşallah olsun. Əla adlar amma. Naqşları, hər bir forması yeriy yerindədir. Bunlar neçə aylıqdılar? Belə deyək. Ula 8 aylıqdılar. 8 aylıq. 8 aylıq. Şunlardan neçə yumurta götürsə gün ərzində? Günə dəqiq yumurta götür. 3 dənə, 4 dənə, 5 dənə də olur. 4 dənə olurum belə. Maşallah olsun. Əladırlar. Üzələri saxladığı qabıl. Burda ümumi olaraq göstərim bütün hansının daçikləri var da? Elektronludur, bəli, daçikli. Hansının daçığı? Hə, özü tənzimləyir istiliyi, istiliyi soyuğu. İstiliyi məsələn, bu 26.1 dərəcə hazırda onu göstərir. Hansı? Üzələrinə görsərlərə. Maşallah. Burda hansılar vardı burda? Burda portağal fizan var. Sonra buf motlet var, koşinler var, arpington var. Satılıb bunlar. Satılıb. bunlar satılıb. Aparacak olarak da bunlar. Güzelliğin yerlerini de göstere, Bakın. Bu ayda da. Aha. Menden böyle diyeyim de bu kadar elimden geldiği kadar çalıştım. Gözel çeşitli şeyler, gözel hayvanlar sizlere gösterir. Hər kəstə yəni öz fikrini şərh bölməsində yazsın. E, Müalic qardaş da baxmayır. Neçə illərdir səhləyisənsə insanın güclü cəkləri ola bilər yəni, <laughs> <ə, gülüyor> də, yəni. Sağ ol, sağ ol. Amma öz fikrini də şərh bölməsində yazsın. Başqa qardaş, buyur. Bu gənc saxlayanlara nə tövsiyə edirsə Gözəl dekorativ saxtlayanları tapsınlar, yəni ya, yalançıları rəfsana çıxmasın. Keyfiyyətli, ya, orijinal heyvanlar üçün. Amma nə əziyyətə çəkirsən, həmişə yemin verirsən. Orijinal heyvanları saxlamaq daha gözəldir ki, məsəl üçün gedib yalançıları, yəni yalançılar çoxdur. Bu, bu hər bir sahədə olduğu kimi, bu sahədə də yalançılar çoxdur. İtirmək heyvanları orijinal adıyla camaatı aldadırlar. Orijinal heyvanlara üstünlük verin. E, videonu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Gələcək videolarda görüşənədək.